Bu ildən etibarən orta məktəblərdə Zəfər tarixi dərsinin tədrisinə başlanılacaq. Dərs tədris dilindən asılı olmayaraq bütün 9-cu siniflərdə Azərbaycan dilində 1 saat keçiriləcək. Tarix müəllimləri tərəfindən keçiriləcək dərs indiyə qədər 7-ci siniflər üçün nəzərdə tutulan Qarabağ tarixi dərsinə əvəz edəcək. Bəs Zəfər tarixi dərsliyində nədən bəhs edilir? Dərslik 3 əsas hissədən ibarətdir. Birinci hissə qədim Qarabağ tarixi və sosial-iqtisadi ictimai vəziyyət, ikinci hissə 20-ci əsrin ümumi tarixi, üçüncü hissə isə 1-ci və 2-ci Qarabağ müharibələrini əhatə edəcək. Təhsil eksperti Elvin Bədirli Zəfər tarixi dərsliyinin niyə məhz 9-cu siniflər üçün nəzərdə tutulduğunu belə izah edir. Ümumilikdə biz tarix kitablarının hansı yeni format təqdim olmasına bilirik ki, xronoloji baxımından Azərbaycan tarixinin 19-cu əsr və 20-ci əsr, 21-ci əsr hissələri 9-cu sinif şagirdlərinə təqdim olunan dərsliyin içərisindədir. Deməli, Zəfər tarixinin də əsas əhatə etdiyi dövr məhz 20-ci əsrin sonları, 21-ci əsrin əvvəlləri 2 Qarabağ müharibəsini əhatə elədiyi üçün, təbii ki, bu dərslik də 8-ci sinif şagirdləri üçün deyil, məhz 9-cu sinif şagirdləri üçün nəzərə tutulmalıdır. Təhsil Nazirliyinin şöbə müdiri Vəfa Yaqublu isə bunu 9-cu sinifin icbari təhsil sistemində son sinif olması ilə əsaslandırır. Deyir ki, dərsliyin də məhz 9-cu sinifə salınması şagirdlərin təfəkkürün inkişafına yaxşı təsir edəcək. Yeni dərsliyin yaradılmasında zərurət nə idi? Bunu Təhsil Naziri Emin Əmrullayev belə əsaslandırıb ki, Zəfər qazanmış xalqın məktəbi də dərsliyinin məzmunu da fərqli olmalıdır. Bu ilki tədris ilinin Zəfər ili kimi qeyd edildiyini deyən nazir bildirib ki, Azərbaycanın qazandığı qələbə barədə elə Azərbaycan dilində tədris etmək lazımdır. Bəs yeni dərsliklər necə hazırlanır? Dərslik hazırlanarkən o ictimai müzakirəyə çıxarılmalıdır. Təhsil eksperti deyir ki, yeni dərslik hazırlanan zaman ekspertlərin ümumi müzakirəsinə verilir. Həmçinin dərsliklər elektron portala yerləşdirilir. Vətəndaşlar həmin portalda dərsliklərlə tanış olub, yarana biləcək neqativ hallarla bağlı fikirlərini elektron formada çatdıra bilər. Ümumilikdə dərsliklərin müzakirəsi ictimai müzakirə xarakteri daşıyır. Məhz ictimai rəy əsasında və xüsusi ekspertlərin də rəyi əsasında dərsliklərdə yarana biləcək mənfi halların hər birisi araşdırılır və həmin mənfi hallar həqiqətən də varsa və təsdiqini tapırsa, bütün mümkün variantda dərsliklərdə aradan qaldırılmış olur. Zəfər tarixi dərsliyi hələ ki elektron portala yerləşdirilməyib. Dərslikdən həm buraxılış, həm də qəbul imtahanına sualların daxil edilib edilməyəcəyi isə məlum deyil.